Hər birinizi salamlayıram. Mən Şahbazov İnqilab Təhqiqat Metodları kitabının müəllifiyəm. Mənim kitabımın başlıca məqsədi təhqiqat aparmaq istəyən hər bir şəxsə, istər tələbə, istər peşəkara yol xəritəsi rolunu oynamaqdır. Hər bir təhqiqat aparan insan üçün başlıca bir sual var ki, bu da bundan ibarətdir. Mən istədiyim məlumatı əlindəki imkanlarla hansı formada əldə edə bilərəm? Baxın, mən kitabım sırf bu sualı cavablandırmaq üçün ərsəyə gətirilib. Kitabı açdıqda ilk olaraq sizin nə qarşılayır? İlk olaraq təhqiqatın əhəmiyyəti, təhqiqatın mərhələləri və onun növləri barədə bir neçə səhifə sizə giriş xarakterli informasiya verir. Növbəti hissələrdə təhqiqatın müxtəlif metodları aparılmasının yolları göstərilir, nümunələrdən istifadə olunur və bundan başqa təhqiqat zamanı hansı respondentləri, hansı formula seçə biləcəyinizə dair sizə istiqamət verici məlumatlar göstərilir. Düşünürəm ki, istənilən təhqiqatda iki ən vacib məsələ var ki, bu hər kəsi düşündürür. Bunların birincisi, hansı məlumat toplama metodundan istifadə edim, ikincisi, respondentləri necə seçim. Şəxsi təcrübəmdən görmüşəm ki, bu məsələlər xüsusilə gənc təhqiqatçılar üçün müəyyən qədər baş ağrısı olur. Sırf bunu nəzər alaraq bu hissələrə bir kitabda böyük bir hissə ayrılıb və müxtəlif nümunələr üzərindən onların izahı verilib. Kitabın sonlarına doğru isə müasir informasiya kommunikasiya texnologiyalarının istifadə barədə danışılıb. Çünki texnologiyada olan inkişaf metodoloji elminə də təsirsiz ötüşməyib. Müasir dövrdə istər tələbələr, istər peşəkarlar arasında onlayn təhqiqatlar, yəni internetin imkanlarını istifadə edərək təhqiqat aparmaq geniş yayılıb, sırf buna görə də kitabımızda bu barədə ətraflı məlumat verilibdir. Kitabın ən son hissəsində isə təhqiqatın maliyyələşmə məsələləri, hesabatın yazılması barədə fikirlər öz əksini tapıb. Sizlərə sağollaşmamışdan öncə, təhsil aldığım müddətdə müəllimlərimin dediyi fikri sizə çatdırmaq istərdim. Mövzu sizin üçün maraqlı ola bilər, lakin sizin imkanlarınızın xaricində də ola bilər. Sırf bu problemlə qarşılaşmamaq üçün təhqiqat metodları barədə ətraflı məlumata öncədən sahib olmalısınız.